Salam aleyküm hörmətli izləyicilər, kanalımıza hoş gəlmişsiniz. Bugün Maşdağa toyuq bazarındayıq. Yəni bildiyiniz kimi qoyun bazarı, mal bazarı içində toyuq bazarı da var. Sizlər üçün toyuqların qiyməti maraqlanacaq inşallah. Kanala abunə olub videoları bəyənməyi unutmayaq. Sizlərin bizə dəstəyi kanala abunə olub videoları bəyənməkdir. İnşallah digər kanalımızda i butonunda olacaq yuxarıda. Açıqlama bölümündə də olacaq. Sonra yorumlarda da olacaq. O kanalımıza da dəstək olun, abunə olun. İnşallah yəni birdən işte bu kanalda nəsə olsa o kanaldan davam edə bilək. Yani birbirimizi itirməyə bilək deyək. Brahmalar neçədir? Brahmaların qiyməti. Bir dənəsi 30 manata. Brahma qozdan 25'e de vermək olar. Çorbalar neçə? 8 manata, 12 manata çorbalar. 8 manata da bana zanar deyir. Baxa bilərik də buna. Ördəyimiz neçə lal ördək? 20 manat. 20 manata da 2 lal ördəkdir. Kənd toyuqları da neçədir bunun qiyməti? 10 manat. Bir dənəsi 10 manata kənd toyuqları. Yumurtlayan toyuqları da. Kənd toyuqları da. Lal ördək balıqları neçədir? 1 dənəsi 5 manata. 5 manata. Bunlar krasnodardır, he? Kırmızılardan krasnodar aranmıyor. Bunlar krasnodardır, dilimle dolaştı. 5 manata bir tanesi. Pazar olsun ha. Sağ olun 5 manata. Neyse çorpalarımız? 9 manata. Bir tanesi 9 manata çorpalar. Toyuklar neyseydi? Kent toyukları da 10 manata. Yumurtadan toyuklardı. Yumurtadan toyuklar 10 manata. Neçədir çorpalarımız? 4 manata. Bir dənəsi 4 manata. Keçən həftə yox idi. 4 manata çorpalar. Bunlar da elə 4 manata, hə? 4 manata çorpalardı. Hinduşkamız? 35 manata. 35 manata hinduşka. Xoruz. Xoruz hinduşkadır. Xoruzumuz, çəkili xoruzumuz. 15 manata çəkili xoruzdur. Aşağı yerdə var. 12 manata. Lal ördəklərimiz? 12 manata bir dənəsi. Dişidirlər onlar. Dişidir, dişidir. Çətin, çətin, narahat eləmə. Bu hinduşkamız? Biri 25 manata, biri 45. Biri 25 manata, biri 45. 45 manata erkək hinduşkamızdır, 25 manata dişi hinduşkamız. Allah pazarcı versin. Neyse kıymetleri? 10 manattan başlıyor. Bir tanesi 10 manata. Başlıyor bile değil. 10 manattan başlıyor. Neseci mi? Demek olar ki bir tane qara donmada. Qara donmada. Bir tane göy quyruq. Qalan 3 manattan. Qara ilə göy quyruq 10 manatdır. Diğerler 3 manattandır. Onlar yəqin uçur ona göre onları satsan. Qara uçur göy quyruq. Qara belə göy. Dəstə göy quyruqdur da. Dəstə. Mayadır. Allah pazarı versin. Sağ ol, Allah razı olsun. 12 manata xoruzlar. Bir dənəsi 20 manata qazlar. Qiymətləri nədir daha qazlarımızın? 25 manat. Bir dənəsi 25 manat yerli qazlardı. İriləri də var burada, onlar 25 manat. Bir dənəsi 25 manat. Allah pazar versin daha. Bir dənəsi 15 manatdan xoruzlar. Xoruzlarımı nəsə dedin? Qırmızı 40 manata.
40 manata. Göy fərə 35 manata. 35 manata fərə. 35 manata fərə. 50 manata da ağ xoruzdur. Heyratılardır. Yaponkalardır bunlar. Ha, bu qara yaponkadır. Bu qırmızı yeri düzədir. Yeri düzədir. Qırmızı yeri düzəmi isə 5 manata. Yaponka neçədir? 8 manata. 8 manata. Bu ilin düzəsidir. Sultanın H5-in dönməsidir 15 manata. Sultanın H5-in dönməsidir 15 manata. Çin nömrəsi yoxdur. Deyir ki, gələn həftə yenə burada olacam. Yəni gələn həftə gətirəcəm həmin satılmasa külləngin inşallah. Kənətə heyratlar olsun. Bunlar olsun hamısı gətiriləcək. Bazar olsun. Burada yaponkalar var. Neçədir bu cüzələr? 5 manatdır. Bunlar cütü 40 manat. Cütü 40 manatdır. Bunlar anaçdılar. Onlar cüzələrdir. Cütü 40 manat anaçlardır. Hər cürəyim. Özləyək biz axıyla. Xoruzlarımız neçədir? Xoruzda 15 manat. 15 manatı xoruzda. 15 manatadır. 15 manatı. Bir dənəsi 9 manatdan. Bir dənəsi 9 manatdan xoruzlardır, vesələrdir belə deyək. Bunlar hamısı xoruzdur da. Bir dənə 9 manatdan. Hamısı xoruzlardır, besələrdir. Allah baza versin. Neçədir xoruzlarımız? 10 manatdan. Bir dənə 10 manata xoruzlar. Vallah ödəklərimiz? Ona deyir 9-a verər qardaş. Dişi ördələrdir, ikisi də dişidir. Yumurta ördələrdir. Göğəsinlər də var burada. Göğəsinlərimizin qiyməti nədir? Əkil başıdır, 15-ə var, 10-ə var. 15-ə, 10-ə, bu ağbaş 15-ə olar, bax. Hə, şərfilə deyil, da olar. Hə, qəşək ağbaşdır. Yandır da, rahatsız. Bu xoruzlarımız neçədir? Onlar satıldı. Satıldı? Laf yaxşı, satılıbdır xoruzlar. Aşağıdakı Brahma? O da satılıb. O da satılıb. Allah bazarı izi versin, heyvanlar hamısı satılıb, maşallah olsun. Bazar olsun. Sağ ol. Ona deyil, lal ördəklərdir, iki lal ördəklərdir. 10 manata bir dənəsə. Deyil, yəni, real alıcıyla 9 manata da vermək olar. Neçədir Brahma çolpaları? Neçədir bundan qiyməti? 10 manata. Brahma beçələrdə 10 manata qarışıq tapırsdır.